Ey iman gətirənlər, alışverişin, dostluğun və şəfayəti mümkün olmayacağı gün gəlməmişdən əvvəl sizə verdiyimiz ruzidən paylayın. İnkar edənlər isə özlərinə zülm edənlərdir. Qur'an-ı Kerim, Bəqərə Suresi 254. ayə. Salam, xoş gördük sizə əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu İslamda ehsan anlayışına həsr olunub. Qonağımız Heydər Məscidinin imamı Hafiz Abbasovdur. Hafiz müəllim, xoş gördük sizə. Xoş gününüz olsun. Amma İslam dininə görə ehsan anlayışı çox daha geniş bir anlayışdır. İstərdim bununla başlayaq. Ehsan nədir? Ehsan deyəndə biz nəyə nəzər tuturuq İslamda? İslamda daha geniş yayılmış, böyük məfhum ifadə eləyən ehsan anlayışıdır. Bizim dilimizdə o söz e ilə əvəz olunur, amma ərəb dilində ihsan deyə Qur'an-ı Kerimdə də elə bu söz keçir. Hətta onlarla ayədə biz bu sözə şahidlik eləyə bilirik Qur'an-ı Kerim oxuduğumuz zaman. Çox gözəl vurğuladınız ki, ehsan anlayışı bizim cəmiyyətimizdə, Azərbaycan cəmiyyətində çox məhdud bir məna olaraq istifadə edilir. Dediyiniz kimi, yas yerlərində dünyadan keçən üçün başsağlığına gələnlərə veriləcək olan yeməyin adına ehsan deyirik, amma bu kəlimə, bu söz sadəcə bununla məhdudlaşmır. Qur'an-ı Kerimdən də yola çıxıb deyə bilərik ki, ehsanın sözünün böyük bir məna çalarları var. Həqiqətən də böyük bir məfhuma ehsan adı verilir. Bəli, ehsan nə deməkdir? Bunun bir həqiqi mənası var əlbəttə. Həqiqi mənası yaxşılıq etməkdir. Bir işi, bir əməli yaxşı, gözəl bir şəkildə ictimaiyyətə təqdim eləməkdir, sunmaqdır. Ehsan elə bir anlayışdır ki, elə bir ölçüdür ki, əlbəttə ki, bu ilahi bir ölçüdür, ilahi bir meyardır. Elə bir ölçüdür ki, biz müsəlmanlar iman etdikdən sonra onun göndərdiyi haqq elçiləri qəbul eləyib, onun göndərdiyi haqq axırıncı elçisi olan, haqq elçisi olan Həzrət Peyğəmbərimizin şəriətini, dinini qəbul edib ona təslim olduqdan sonra bizim növbəti atacağımız addım əməldir. Yəni, imanımızı və İslamımızı, təslimiyyətimizi bir şəkildə biz təzahür etməliyik. Bu təzahür əməllərimizdə görünən, ortaya çıxan ehsan vasitəsi ilə daha bariz şəkildə görünür. Əlbəttə, insan əməlsiz yaşaya bilməz. Hər anı bir işlə məşğul olmaqla keçir. O iş elə bir zaman gəlir ki, ehsan olaraq qəbul edilir. Elə bir zaman gəlir ki, o işdən insan nəinki ehsan, hətta o işdən zərərlər və cəzalar da gözləməlidir. Əlbəttə, dediyimiz kimi, ehsan anlayışı bir ölçüdür, bir meyardır. Amma o nə zaman qarşımıza çıxacaq, bizim əməllərimizdə görünməlidir ki, bizim əməllərimizin hansı formada insanlığa çatdıracaq, hansı formada onu təqdim eləyəcək, sırf onunla asılıdır bizim ehsan anlayışımız. Əlbəttə, bunun ən gözəl tərifini biz Allah Rəsulundan varid olan bir hədisdə daha gözəl anlaya bilərik. Ehsan anlayışını daha gözəl başa düşsünlər deyə, daha gözəl qavrasınlar deyə, hətta ondan əvvəl iman və İslam anlayışını daha gözəl qavrasınlar, başa düşsünlər deyə Allah Rəsulu Cəbrail əleyhissalam ilə görüşməsini insanların arasında belə bir növü təşkil edir deyək. Cəbrail əleyhissalam insan surətində Peyğəmbərimizin qəbuluna gəlir, onlar otururlar, bunu hətta səhabələr də sezir və gözləri ilə də görürlər. Bir neçə sualdan sonra suallardan biri də ehsan nədir sualına cavabı orada Allahımız Cəbrail əleyhissalam vasitəsilə Peyğəmbərimizə və bütün insanlığa çatdırır. Deyir ki, ey Peyğəmbər, ehsan ən tə'budəllahə sənin Allaha qulluq etməyindir. Sənin Allah Taala səni bir qul bəndə olaraq yaradıb, bu dünyaya göndərib, insanlar arasından seçibdir və sənin də Allaha qulluğunun təzahürüdür ehsan. Sanki sən o Allahı görürsən. Buradan sual meydana çıxar ki, sahabələr, oturan, əyləşən sahabələr sual verə bilərlər ki, ey Allahın Rəsulu, Allahı biz görə bilmirik axı.
ayəylə də sabit olub ki, insan dünya gözü ilə Allahı görə bilməz. Musa Peyğəmbərin hekayəsindən biz bunu bilirik. O sualın cavabı olaraq da hədisin ardında buyurulur ki, فَاِنْ لَمْ تَكُنْ تَرَاهُ Sən hər nə qədər onu görə bilməsən də, فَاِنَّهُ يَرَاكُ O səni görür. Yəni bu düşüncə, bu şuur altında insanın qulluq vəzifələrini yerinə yetirə bilməyi və əməl etməyi insanın ehsan və yaxşılığı orada öz əksini tapır. Peyğəmbərimiz salavatullah əlbəttə o zamana qədər sahabələrinə, dostlarına bu əməllərin hansı tərzdə Allaha qulluq vəzifələrini yerinə yetirərkən tətbiq edilməsini əlbəttə ən gözəl şəkildə anlatmışdı. Amma onu bir də Allahımızın göndərdiyi Cəbrail əleyhissalam vasitəsilə təsdiqini tapsın deyə bu formada insanlığa çatdırması da bizim üçün gözəl bir tərif oldu. Əlbəttə bir insan bir əməl etdiyi zaman, əgər onu kənardan müşahidə edənlər varsa, o əməli biraz daha titizliklə həyata keçirməyə çalışır. Hər bir cüzünə diqqət eləməyə çalışır. O əməli yerli, yataqlı, yerində icra eləməyə səy göstərir. Əslində, Hafiz müəllim, çox möhkəm, önəmli məqama toxundunuz. Yəni, hədisdə çox maraqlıdır. İman, İslam məfhumlarının izahından sonra ehsan keçirik. Bəli, əlbəttə. Yəni, dediyiniz kimi, ehsan keçdim. Onun əsəridir. Yəni, nəticəsidir. Yəni, imanın və İslamın şərtlərini biz əməl etdikdən sonra artıq onun meyvəsi olaraq ehsan ortaya çıxır, əlbəttə, yaxşılıq ortaya çıxır. Gözəl açıqlamadır. Əlbəttə ki, biz hər halükarda bir əməlin sahibi, bir işi görürük, bir işi həyata keçiririk. O iş istər az olsun, istər çox olsun, istər maddi olsun, istər mənəvi olsun, fərqi yoxdur. O işi biz hansı tərzdə yerinə yetirməliyik? Əgər Rəbbimizin bizə nəzərləri var, o bizi görür, hər yerdə nə etdiyimizdən xəbərdardır, düşüncəsi əməli edərkən ağlımızda olarsa, o əmələ biz başqa cür riayət eləyə bilərik. O əməli biz artıq Allahın nəzərləri ilə, nəzərləri üzərimizdədir, düşüncəsi ilə, tərzi ilə əgər yerinə yetirərsə, o zaman orada bizim əməlimizin artıq ehsan olaraq qəbul edildiyi bir aşikardır. Çünki insan nəzarətsiz qaldığı zaman, o nəinki etdiyi əməlini ehsan dərəcəsinə, mərtəbəsinə qaldıra bilər, əksinə o Rəbbimiz tərəfindən böyük bir cəzalara da, cəzalar ilə qarşı-qarşıya da gətirilə bilər. Ona görə də bu mövzu çox genişdir. Həqiqətən çox böyük bir məfhum ifadə edir. Bəzən ehsan ilə ixlas bir-birini tamamlayan amillər kimi göstərilir. Əlbəttə, bizim etdiyimiz əməldə ixlas varsa, heç şübhə doğurmamalıdır ki, o əməlimizin sonunda Rəbbimizin bizim üçün ayırdığı bir ehsan mərtəbəsindən istifadə edə bilərik. Çox doğru vurguladınız. Yəni, ehsanla ixlas arasında həqiqətən də çox yaxın mənalıq vardır. Bəli. Yəni, bunlar bir-biri ilə üzv şəkildə bağlıdırlar. Hafiz müəllim, bir də dinimizdə məruf da var. Yəni, yaxşılıq etmək ehsandırsa, eyni zamanda yaxşılığı tövsiyə edirik biz. Bəli. Mərufu tövsiyə edirik. Əmr bil məruf, yaxşılığa çağırmaq, nəhi anil münkər, xoş olmayan şeylərdən insanları uzaqlaşdırmağa səy göstərmək, əlimizlə, dilimizlə, gücümüz çatmırsa qəlbimizlə, yəni dualarımızla, bu bizim vəzifə borcumuzdur. Biz əgər özümüzü düşünürüksə, başqalarına düşünmək məcburiyyətindəyik. Əlbəttə, əmr bil məruf, nəhi anil münkərin özü də bir ehsan sayılır. Ehsanı Rəbbimiz Quran-ı Kərimdə bizə əmr eləyir. Təsəvvür eləyin, o əmr Nəhl surəsi 90-cı ayədə belə keçir. Bismillahirrahmanirrahim. İnnallaha yəmuru bil adli vəl ihsani. Allah Taala insanlığa davranış qaydalarını izah edərkən necə davranmağı əmr eləyir. Əmri birinci ədalətlə davran və ədalətlə davrandığın işləri də ehsan mərtəbəsinə çatdır. Ədalətlə və yaxşılıqla, ehsanla davranışlarını həyata keçir. Əmri, Quran-ı Kərimin əmridir ki, hər cümə günü, cümədən sonra bu ayəni də oxuyuruq. Allah Taala bunun vasitəsilə sizə öyüt verir, siz də bu öyütlərdən nəsibiniz alasınız deyə belə bir ayə ilə hər cüməni də bu şəkildə xitam eləyib tamamlayırıq. Ey iman gətirənlər! Qazandığınız və sizin üçün torpaqdan yetişdirdiyimiz şeylərin yaxşılarından Allah yolunda sərf edin. Ancaq göz yumaraq aldığınız pis
yaramaz şeylerden vermek fikrinde olmayın. Bilin ki, Allah'ın hiçbir şeye ihtiyacı yoktu. O her cür şükre layıktı. Kur'an-ı Kerim, Bəqərə Suresi 267. ayet. Ve çok maraqlıdır, fərdi tərəfi, ehsan, əgər insan fərd olaraq yaxşılıq eləyirsə, fərdinə, fərd olaraq ona xeyirdir. Amma ictimai tərəfdə əl-əmru bil-mərufdur. Bəli. Yəni insan qeyd etdiyiniz kimi yaxşılıq etməklə kifayətlənmir, yaxşılığı başqalarına da tövsiyə edir ki, siz də yaxşılıq edin. Hətta onunla bərabər səbr eləməyi Allah Taala bizə tövsiyə eləyir. Vacibdir. Səbr etmək məcburiyyətindəyik. Çünki biz bizə paralel olan dünyadan xəbərdar deyilik. Nələr baş verir? Niyə bu hadisələr baş veribdi? Rəbbimizin bizə qarşımıza çıxartdığı hər şeydə bir xeyir var. El-xayru fi məvaqa. Hətta özümüz səbr eləməklə bərabər başqalarını da düşünüb başqalarına da səbri tövsiyə etməliyik. Eyni zamanda bütün bunların hamısı yaxşılıq kateqoriyasına girir. Ehsan mərtəbəsinə çatdıra bilər insanları və bu işləri görənlərin də əlbəttə Allah Taala tərəfindən böyük bir mükafatla mükafatlanacağını da Rəbbimiz Quran-ı Kərimdə buyurur. Buyurur ki, həm özünə, həm başqalarına faydalı olub, yaxşı işlərlə məşğul olan insanlar üçün qiyamət günü ən yaxşı olaraq qəbul edilən nə varsa, o veriləcək, təqdim olunacaq. Lillezina ahsanu al-husna. Al-husnanı təfsir alimləri cənnət olaraq qəbul eləyirlər. Bu dünyada yəni elə bir böyük mükafat olaraq qəbul eləyirlər ki, o mükafatdan artıq böyük bir mükafat yoxdur maddi mənada. Mənəvi mənada cənnətdən artıq bir mükafat yoxdur. Hətta Quran-ı Kərimdə bir də ondan əlavə olaraq nə buyurulur bilirsinizmi? Ziyadatun lillezina ahsanu al-husna və ziyadə. Əlavəsi də var yəni. Cənnətdən də daha ziyadəsi artığı veriləcəkdir. Yetər ki, sən özün üçün, başqaları üçün həm yaxşılıq elə, həm də yaxşılığı tövsiyə elə. Bu insanlar üçün, muhsin olaraq qəbul edilən insanlar üçün Allah Taala həm dünyada, həm axirətdə ən gözəlini vəd eləyir. Rəbbimiz də vədinə sadiqdir. Ondan da artığını vəd eləyir. Ondan da artığını biz təfsir kitablarına baxanda Allah ilə bəndənin mükafatlarına qarşılıq olaraq liqası, yəni qarşılaşması. Kimi buna görmək deyir, kimi buna, təbii ki, bu dünya gözü ilə deyildir, kimi bunu dərk etmək deyir. İndi kimlər necə deyir desin, yəni, amma ziyadədən məqsəd Allahdır. İnsan cənnətdəki nemətləri unudar Allah ilə o liqaullaha rast gəldiyi zaman. Əlbəttə ki, insanı insanlığı qurtaracaq bir mövzu ətrafında biz danışırıq. O da ki, ehsandır. Ehsan, hər şey ehsan ola bilər. Hər şey, maddi, mənəvi, hətta bəzən bilirsiniz nəyə də ehsan deyirlər. Bir insan zülümkardır. Zülmündən əl çəkirsə, o da onun insanlığa qarşı bir ehsanıdır. Zülmündən əl çəkməsi belə, təsəvvür edin ki, heç bir şey etmir. Sadəcə zülüm etməməsi belə ehsandır. Bir insan şəriətimizə görə əgər qisas olaraq həyatı sonlandırılmalıdırsa, şəriətimiz onu da gözəl bir şəkildə həyatını sonlandırmağı tövsiyə eləyir. Hətta Həzrət Əli əleyhissalamın bir hədisində də, bir sözündə də bu bariz şəkildə özünü göstərir. O belə buyurur ki, əgər sizin öldürəcəyiniz azğın bir köpək də olmuş olsa, ona əziyyət etmədən onu öldürmək lazımdır. Yəni, bu tövsiyələr İslamımızın o gözəlliklərindən meydana gələn tövsiyələrdir. Həmin tövsiyələr də nəyin bəhrəsidir? İmanın, İslamın və imanın və İslamın da əməllərimizdəki təzahürü sayılan ən gözəl nümunə ehsanın bəhrəsidir ki, Rəbbimiz bizə müsəlman olaraq bunu nəsib eləyibdir, gözəl nemətdir. Könüllü surətdə sədəqə verən möminlərə tənə edənləri və güc bəla ilə əllərinə düşəni sədəqə verən kəsləri məsxərəyə qoyanları Allah özü məsxərəyə qoyacaqdır. Onlar şiddətli bir əzaba düşər olacaqlar. Qur'an-ı Kerim, Tövbə Suresi 79. ayə. Təəssüf ki, İslamımızın bu gözəl nemətlərinin təzahürlərini biz İslam dünyasının bir çox yerində görə bilmirik. Yəni, bunların başa düşülməsində mi problem var? Bunların insanlığa çatdırılmasında mı problem var? Yoxsa ümumilikdə
cəmiyyət olaraq mı bundan uzaq qalıbdır bəzi müsəlman toplumları ki, biz bunun tam əksini görürük orada. Hətta mən xatırlayıram, böyük şairlərdən biri deyir ki, diyarı küfrü gəzdim, bəldələr, kaşanələr gördüm, dolandım mülk-i İslamı, həb viranələr gördüm, deyir. Yəni, mən istərdim bununla əlaqəli danışaq. Nədir İslamın bu gözəlliklərini, bu ehsanını, bu gözəl ehsan anlayışını insanlara çatdırmağımızda və insanların bunun mənimsəməsindəki maniyələr? İlk maniyə olaraq, bir müsəlman olaraq onun həyatında baş verən mənfilikləri ortaya çıxardan səbəbkar şeytan və ordusudur. Eyni zamanda insanın özünün nəfsidir. Bütün bunların hamısı insana düşman olaraq yetər. Elə bir qüvvədir ki, o qüvvə meydanda qarşına çıxacaq əli qılınçlı, əli avtomatlı fərd deyil. Onlar gizlində fitnə fəsad yolu ilə insanlığın həyatına girmiş qüvvələrdir. Bax, bu qüvvələrin təsiri nəticəsində İslamın gözəllikləri bəzən yerli yerində insanlara bəxş olunmur. İnsanlar, o bir misalı verdik, siz o misaldan yola çıxaraq dediniz ki, nəinki bir azğın köpək, hətta günahsız insanları belə öldürməyə təşəbbüs eləyən, onlara əziyyət verməyə çalışan insanlar var. Bunların hamısının bir səbəbi var. İnsanlıq imtihan olunur. Əlbəttə, elə bir dövr gəlir, insanın qızıl dövr, İslamın qızıl dövrü sayılır, elə bir dövr gəlir, fitnənin ən yüksək həddə çatdığı bir dövr sayılır, elə bir dövr gəlir, artıq insanlar peşmançılıq hissi keçirdir. Yəni, biz tarixi vərəklədiyimizdə görərik ki, həmişə fitnə olmayıbdır. Həmişə də İslamın o durğunluğu, o fütuhat dövrü olmayıbdır. Həmişə enişli və yoxuşlu həyatı keçib gəlirik bu günümüzə qədər. İnsanın özünün həyatı da o şəkildədir. İnsanlar ki, təsirlərdə sözü kəsdim, orta əsrlərdə mühüm məqamı qeyd elədiniz üçün mən bu haşiyəyə çıxmaq istərdim. Orta əsrlərin elə dövrlər olub ki, biz İslam renesansı deyirik biz buna. Bəli. Yəni İslam dünyası həqiqətən də çox inkişaf eləyibdi, çox böyük nailiyyətlərə imza atıbdı və dünyanın ən böyük super güc dövlətləri İslam dünyasında təşəkkür tapdı. Amma çox təəssüf ki, xüsusilə son iki əsrdə biz bunu görürük ki, bu qeyd elədiyimiz məqamlar İslam dünyasında öz əksini tapıb, mənfi məqamlar. Siz buyurun, bunların hamısının dediyim kimi səbəbkarı, yəni düşman olaraq gördüklərimiz də səbəbkardılar. Amma ən böyük elə səbəbkarlardan biri də insanlığın özüdür. Biz gənclərimizdə nəyi görürük? Onlar marifləndikdən sonra vətən uğrunda canından keçməyi özünə missiya eləyən insanları gördük. Hə. Bax, yaxşılıqdan söhbət eləyirik. Yaxşılığın bir növü də Quran-ı Kərimdə buyurur ki, Allah Taala yaxşılıq eləyənlərlə bərabərdir. Kimdir o yaxşılıq eləyənlər? Onlardan biri də canını heçə sayır, vətən dar gündə olduğu zaman vətənin müdafiəsinə qalxır, cihada qalxır, vətənini, namusunu, qeyrətini qorumaq üçün canı onun üçün bir əhəmiyyət kəsb eləmir. Eyni zamanda Allah Taala da ona yollarını açır. Lənəh deyənlə subulənə. Bax, bu insanların etdiyi əməllər yaxşılıqdır. O yaxşılığı, o ehsanı etdiyi üçün də o insanlara muhsinlər deyinir. Allah Taala onlarla bərabərdir. Quran-ı Kərim ayəsi var. Biz bunu nəyə aparıb bağlaya bilərik, nəyə əsaslandıra bilərik? Bizim gənc nəslin oxuyub, öyrənib, təlimdən keçib, qismən də olsa müəyyən İslamı qayda qanunlara, gözəlliklərə sahib olduqdan sonra biz vətənimizin torpaqlarını geri ala bildik və düşmən üzərində böyük qələbələr çala bildik. Eyni zamanda biz əvvəlki illərlə müqayisədə deyə bilərik ki, Azərbaycanımızda çox böyük bir dəyişiklik olubdur. Gənc nəslin, gənclərin İslama yönəlişləri, valideynlərinə qoyduğu hörmətlər, İslam qayda qanunlar riayətləri bunun bariz nümunəsidir ki, İslam o dediyiniz iki əsr ərzində əgər yenişə doğru gedirdisə, artıq yavaş-yavaş yoxuşa doğru qalxmaqdadır. Və bu, qiyamətə qədər də belə davam edəcək. Şükürlər olsun ki, bugün artıq biz müstəqil vətəndə yaşayırıq, müstəqil ölkəmiz, dövlətimiz var və burada da ibadətlərimizi rahat şəkildə və İslamın gözəlliklərini, ehsan anlayışını rahat bir şəkildə insanlara çatdıra bilirik. Hafiz müəllim, mən sizə çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Və fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Əziz tamaşaçılar, ehsan yaxşılıq deməkdir. Yaxşı davranmağı və eyni zamanda yaxşı davranışı insanlara tövsiyə etməyi unutmayaq. Allah amanında.